Həftəyə damğa vuran ən önəmli texnoloji hadisələrdən biri sözsüz ki, Xiaomi-nin 5 dəqiqəyə 41% enerji yığa bilən Mi 10 Ultra smartfonunun Çində təqdimatı oldu. WhatsApp mütəxəssisləri isə uzun zamandır hamımızın gözlədiyi bir hesabı bir neçə cihazda işlətmə xüsusiyyətinin üzərində nəhayət ki, işləməyə başlayıblar. TikTokun başı isə skandallardan açılmır və bu dəfə xəbər yayılıb ki, sən demə servis bir ildən çoxdur ki, Google şərtlərini kəskin şəkildə pozaraq smartfonların MAC adreslərini toplayırmış. Bir çoxlarının indidən almaq üçün pul yığdığı iPhone 12 smartfonunun təqdimat tarixi barəsində isə yeni xəbərlərimiz var. Ötən həftənin yadda qalan texnoloji hadisələrini Azercell-in təqdimatında TechNews-da dəyərləndirək. Azercell, rəqəmsal dünyanı yarat. Xiaomi şirkətinin 10 illiyi şərəfinə keçirilmiş böyük təqdimat tədbiri çərçivəsində şirkət Mi 10 Ultra flagman smartfonunu təqdim edib. Mi 10 Ultra modeli 2340x1080 piksel keyfiyyətli 6.67 düymlük AMOLED ekrana sahibdir. Smartfonun ekranı həmçinin 120 Hz-lik ekran yenilənmə tezliyini dəstəkləyir. Ekranın yuxarı sol hissəsində ön kamera üçün nəzərdə tutulmuş kiçik dairəvi çıxıntı yerləşdirilib. Əsas texniki göstəricilərə gəldikdə isə smartfon Snapdragon 865 prosesoru, 8-12-16 GB-lıq RAM seçimləri, 128-256-512 GB-lıq daxili yaddaş həcmi, 48 megapiksellik, 12 megapiksellik, bir ədəd də 48 megapiksellik və 20 megapiksellik dörtlü arxa kamera, bir ədəd 20 megapiksellik ön kamera və 120 watt gücündə sürətli şarj texnologiyalı 4500 mAh-lıq enerji tutumlu batareya ilə təchiz olunub. Şirkətin verdiyi məlumata əsasən 120 watt gücündə olan sürətli şarj texnologiyası vasitəsilə smartfon 5 dəqiqəyə 41% enerji, 23 dəqiqəyə isə 100% enerji yığır. Onu da qeyd edeyim ki, Mi 10 Ultra modeli həmçinin 50 watt gücündə sürətli naqilsiz şarj texnologiyasında dəstəkləyir. Təsəvvür edin, siz iPhone 11 qutusundan 5 wattlıq bir adapter çıxarırsınız, amma Xiaomi 50 wattlıq naqilsiz enerji verə bilir. Bu sadəcə fantastikadır, burada başqa nəsə deməyə ehtiyac yoxdur. TikTok servisi Android əməliyyat sistemindəki konfidensiallıq üzrə olan təhlükəsizlik sistemindən yan keçirək milyonlarla cihazın unikal identifikatorlarını yığıbmış. Bu barədə The Wall Street Journal xəbər verib. Məlumata əsasən, servis minimum 15 ay ərzində bu üsul ilə istifadəçilərin məlumatlarını yığıb və 2019-cu ilin noyabr ayında bu prosesi dayandırıb. Qeyd eləmək lazımdır ki, söhbət Mac ünvanlarından gedir. Mac ünvan unikal identifikatordur, hansı ki, tətbiq üçün istifadəçiləri internetdə izləmək şəraitini yaradır. Bu halda söz gedən funksiyanı deaktiv eləmək mümkün deyil. TikTok servisi bu izləməni əlavə qeyri-adi şifrələmə ilə gizlədib və bununla da Google siyasətini kəskin şəkildə pozub. Google qaydalarına əsasən tətbiqlərin istifadəçiləri izləmələri qadağandır. Google təmsilçisi qeyd edib ki, şirkət hal-hazırda bu məsələni araşdırır. Okey, mən razıyam ki, TikTok az aşın duzu deyil, amma necə bir şeydirsə, nə vaxt Amerika hansısa tətbiqi yaxud hansısa şirkəti bloklamaq istəyir, o dəqiqə onların adına belə xəbərlər çıxır. Görək TikTok özünü necə müdafiə edəcək bu vəziyyətdə. WhatsApp dünyanın ən məşhur messenger olsa da onun hələ də normal cross-platform özəlliyi yoxdur. Yəni, bir neçə cihazda eyni hesabı işlətmə imkanı mümkün deyil. Lakin yaxın zamanda bu dəyişə bilər, belə ki, mütəxəssislər aşkar eləyiblər ki, messenger tərtibatçıları bir istifadəçi hesabının bir neçə cihazda istifadə edilməsi funksiyası üzərində çalışırlar. Bununla yanaşı WhatsApp-da Android və iOS platformaları arasında chatların sinxronlaşdırılmasını da reallaşdırmaq mümkün olacaq. Hal-hazırda bunu eləmək üçün istifadəçilər ödənişli kənar servislərdən istifadə edirdilər, lakin həmin servislərdə lazımi səviyyədə çalışa bilmirlər. Bu yeni funksiyaların istifadəçilərə nə zaman təqdim ediləcəyi barəsində isə hələ ki məlumat verilməyib. Məşhur insider John Prosser Apple şirkətinin yeni məhsullarının təqdimat tarixləri barəsində məlumat verib. Insider öz məlumatında yeni iPad, Apple Watch Series 6 və iPhone 12-nin təqdimat tarixlərini qeyd edib. Insiderin verdiyi məlumata əsasən yeni iPad ilə Apple Watch Series 6 7-13 sentyabr tarixləri arasındakı hansısa bir gündə təqdim olunacaq. Bu cihazlar üçün ayrıca onlayn və yaxud da ki, offlayn təqdimat tədbiri keçirilməyəcək. Belə ki, onlar barəsində rəsmi məlumat press release formatında təqdim olunacaq. iPhone 12 seriyasına gəldikdə isə Insider qeyd edib ki, yeni smartfonlar 12-18 oktyabr tarixləri arasında təqdim olunacaqlar. Yəni, bu ilki iPhone modelləri ənənəvi olaraq sentyabrda deyil, oktyabrda təqdim olunmalıdır. Bundan əlavə olaraq Insider qeyd edib ki, təqdimatdan sonra şirkət 2 adi iPhone 12 modelini satışa çıxardacaq. Pro modellər isə
payız sonuna satışa çıxmalıdırlar. Bəli, pandemiyanın təsiri istehsalat fabriklərinin dayanması Apple'dan da yan keçmədi və yeni iPhone-lar bu il bir ay gecikmə ilə gələcək. Əslində, məlum məsələ idi. Daim texnoloji yeniliklərdən xəbərdar qalmaq istəyirsinizsə, sadəcə YouTube kanalımıza abunə olub bildirişləri aça bilərsiniz. Xəbərlərin detallarını isə videonun təsvirində olan linklərdən oxumaq mümkündür. Salam əziz dost, aşağıda gördüyün bu videoda sənə maraqlı ola bilər. Keçid elə, bax, izlə və kanalımıza abunə olmağı yaddan çıxarma.